Dünən canlı yayım zamanı halı pisləşən Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın səhhəti ilə bağlı son vəziyyət açıqlanıb. Bu barədə ölkənin Ədalət və İnkişaf Partiyasının sədrinin birinci müavini Nüman Qurtulmuş açıqlama verib. Onun sözlərinə görə Erdoğanın səhhəti yaxşıdır. Bunların hamısı bugün geridə qaldı. Prezidentimiz kifayət qədər sağlamdır. Özgünlük proqramına davam edəcək. Erdoğan da öz növbəsində Twitter hesabında səhhəti ilə bağlı paylaşım edib. Türkiyə lideri həkimlərin tövsiyəsinə uyğun olaraq bugün istirahət edəcəyini bildirib. Xatırladaq ki, Rəcəb Tayyip Erdoğan aprelin 25-i yerli mediyaya müsahibə verərkən özünü pis hiss edib və buna görə canlı yayım qısa müddətlik dayandırılıb. O daha sonra bir qədər soyuqladığını və mədəsinin ağrıdığını açıqlayıb.